Эдуарду Дикену. Эдди. Diviziyanız Eddi. 3-cü batalyon, dəniz piyadaları. Xidmət eləmisiniz? 3 dəfə. 2011-ci ildən 2014-cü ilə kimi. Yaranız, fiziki qüsurunuz var? Xeyr. Görmək istəmədiyiniz iş var? Mən hər işi görərəm. Ayaq yolda təmizləyərsiniz? Mən hər şeyə hazıram. Yaxşı, gəlin belə danışaq. Mən sizi məlumat bazasına daxil eləyəcəm ki, havaya gəlmiş olmayasınız. Sadəcə indi sizə uyğun olan bir iş yoxdur. Bəs mənim istədiyim vakansiya? Təəssüf ki, bir həftə əvvəl işi götürüblər. Axı, elan 2 gün əvvəl verilib. Bu sistem zəhvidir. Bilirəm, bu xoşa gələn hal deyil. Bilirsiniz, mən artıq 1 ildə evdəyəm. 1 gün belə işləməmişəm. Maşınım, demək olar ki, parça-parçadır. Arvadım uşaqlarımla birlikdə başqa ştatdadır. Ona görə də mən hər şeyə hazıram, mem. Ciddi deyirəm, hər şeyə. Xahiş edirəm, məni başa düşün. Mən hər gün bu sözləri eşidirəm. Günü gündən də daha pis olur. Bir yaxşılıq eləyin. Qoy anketdə ən aşağı maaş yazılsın. Siz kapitansız, haqqınız var ki... Mən haqqım olanı gözləyə bilmərəm. İş mənə indi lazımdır. Sizə uğurlar. Gözləyin. Ən aşağı maaşdır. İş rejimi də ürək açan deyil. Həm də burdan 40 dəqiqəli məsafədə. Fərqi yoxdur. İşə elə bugün başlayın. Baş üstə. Deməli belə, Eddie Deacon. Bura Ridgeside Ticaret Mərkəzidir. Hazırda biz Moncler mağazasının qarşısından keçirik. Bura ticaret mərkəzinin ən böyük mağazasıdır. 1986-cı ildən bəri heç bir dəyişiklik olmayıb. Həm də bu nəyə lazımdır? Hər şey var. Kişi, qadın, uşaq geyimi, əczaxana, ucuz idman malları mağazası və başqa şeylər. Orada isə zibil qutusu var, təmizliyi üçün. Oh, idarəetmə məntəqəsi. Mağazanın görən gözü və eşidən qulağı. Sənin yerin bax, o ikincidə olacaq. Fasilələrdə yata bilərsən. Oh, bu nədir? Qəribədir. Niyə belə olur? Ha, yəqin havaya görədir. Gəl səni hamı ilə tanış eləyim. Adım Vince-dir. Gecə növbəsinin rəisiyəm, yəni rəhbər. Bu yaraşıqlı isə, bax, bu Mason-dır. Adını yadda saxlamasındalar. O, bu iş üçün çox yaxşıdır, düzdür? Ha, nə deyirsən? Hə, düzdür. Tezliklə daşınmaz əmlak satışı ilə məşğul olacaq. Yəni, sırf pula görə burada. Başqa nəyə görə burada işləmək olar? Burada dincəlmə yeridir. Orada yatansa Ruby-dir. O, 3 gün ərzində 2 dəfə ardarda növbədə olub. Ona görə də indi bu vəziyyətdədir. Bunun üçün onu bağışlayacağıq. Narahat olma. Ha, düzdür, Pulger? Nə deyirsən? Nədir, şimşəyə xoşlamırsan? Doğrudan? Bəs bu şimşək necədir? Bəsdir. Sadəcə göstərirəm. Əla da düzdür. Bir aydan sonra sənə də bax, belə bir şey verəcəklər. Ha. Əli isə mənə bax. Bir nəfər də əməkdaşımız var. İndi danışarıq. Ey, Johnny, necəsən dostum? Johnny, haradasan? Cavab ver, qəbul. Zibillikdə, qəbul. Ora de bilməsidir. Qaydalara əmr elə, yoxsa cəzalandıracam. Qəbul. Yaxşı, yaxşı. O, Johnny Cengdir. Mən onu zarafatla çılğın adlandırıram. Əla mağazadır. Dizayner paltarları, məşhur brendlər, hətta adını qəpiyin üzərində yazdıra biləcəyin cihaz da var. Təsəvvür edirsən, əslində bizim qərargaha burada düzəltmək istəyirdilər. Amma Moncler daha tez tikildiyinə görə bizi orada yerləşdirdilər. Bizim əvəzimizdə isə burada bax, bu barikadları qoydular. Təsəvvür edirsən, bu da bizim ekskursiyamız. Sənə radio türücü verdim. Həmişə 4-cü kanalda ol. 2 dəfə bu marşrut üzrə yoxlama apar. Eləncədən başlaya bilərsən. Əgər qələbə nəsə eşitsən ya da görsən, xəbər ver. Amma özün nəsə eləmə. Bu, olduqca vacibdir. Öz başına heç nə eləmək olmaz. Aydındır? Ona görə də xəbər ver. Aydındır. Yaxşı. Onda xoş gəlmişsən, əskər. Ciddisən? Zarafat edirəm. Uğurlar.